İllər öncə Bakıda tez-tez konsert verən Türkiyəli məşhur müğənni Rafet El Roman. Şamara layihəsinin müəllifi Zərfə Çobanzadənin təşkilatçılığı ilə yenidən Bakıda növbəti konsertini gerçəkləşdirdim. Konsert öncəsi hava limanında Lider maqazin kamerasına yaxalanan Rafet El Roman elə Lider maqazinə maraqlı açıqlamalar verdi. Bakıya gəldim. Güzel şehrin güzel insanlarını tekrar görmeye, ziyaret etmeye, güzel şarkılar söylemeye güzel bir akşam geçiririz. Herkesi buradan davet ediyorum, özleyenleri. En güzel şarkılarımı seslendireceğim, söz veriyorum tüm sevenlerime. Yani şimdi hangi birini sayayım ki? İşte seni seviyorum, yalancı şahidim, sürgün, kalbine sürgün, bana sen lazımsın, son mektup, elimde değil, beni affeder misin? Amma Rafet bəy, hər zaman sizə, yəni böyük ehtiyac var. Yəni mən siz mənim tək türk şarkıçımsınız ki, yorulmadan dinləyirəm. Yəni mən sizin fanatınızam. Konsertdə yaşananlar maraqlı görüntülər. Gecənin aparıcıları, Doğma kanalın simaları Türkan Heydərova və Zaur Nəboğlu. İndi siz, tam səmimi söyləyirəm, gürültülü alqışlasanız Rafet El Roman eşidəcək, çünki buradadır və bizi eşidir. Gürültülü alqışlayaq, bizim qonaqpərvərliyimizi bir eşitsin. Bəli. Xatırladaq ki, gecədə Türkiyənin sevilən müğənnisi Rafet El Romanla yanaşı, yerli və xarici məşhurlar öz ifalarını səsləndirdilər. Yavaş-yavaş sızıldadı. Öz sevənlərini intizarda saxlayan Rafet El Roman səhnəyə illərdə dillər əzbəri olan mahnısı ilə çıxdı. Rafet El Roman! Hepiniz hoş geldiniz. Bu akşam Bakü'de sizlerle olmak benim için büyük bir mutluluk. Məlumatınız olsun ki, Rafet El Roman səhnədə keçmiş ad gününü bir daha sevənləri ilə birgə qeyd etdi. Bu anı alqışlayaq, gürültülü alqışlayaq da. Bəli! İllərdə onu özünə ideal bilən pərəstişkarı bu gecədə elə öz fəallığı ilə seçildi. 17 yıldır şarkılarına qulaqlasam, Rafet El Roman bütün şarkılarla mən böyüdüm artıq. Hər bir şarkısında mənim üçün bir tarix, bir xatirə qalmış. Reşad sən? Mən də Elşad. Elşad, Reşad. Evet, siz akraba deyilsiniz, değil mi? Benziyorsunuz biraz. Bir daha happy birthday söyleyeyim mi? 50 yaşın kutlu olsun. Happy birthday to you. Happy birthday to you. Happy birthday to you. Happy birthday Rafet abim. İnşallah gün nasıl 100 yıllık ediyor Rafet abim. Sağ olun, var olun arkadaşlar. Bakın işte bir müzik severi sevmek böylesine güzel bir şey. Tamam tamam, o yandı, bitti. Şimdi ben yıllar önce sevgili Erşat'ı dedim ki sen benden önce şöyle git bir selamla seyirciyi. Erşat da sağ olsun gitti, selamladı. Herkes Rafet El Roman sandı. Sonra bir mikrofonun başına geçti. Bir yuhlama. Ben aşağıdan arkadan kulisten diyorum yahu ne oldu? Yahu dedi senin hayranın şarkı söylemeye başladı. Tabii insanlar yemedi. Neyse hemen ben fırladım, buradayım dedim, buradayım merak etme, sahte birini çıkarmadık diye. Böyle güzel bir anımız var. Az kalsın dayak yiyecektin he. İyi kurtardım seni. Bu gece çok şanslıyım. Hem kumarda hem aşkta. Bu gece heyecanlıyım. Param var hem aşkın.
Her zaman onun için doğum alan Azerbaycan'da konsert veren Rafetel Roman konsert sonrası da teessüratlarını Ele Lider magazinle bölüştü ve hususi açıklamalar verdi. Çok sürprizler yaşandı sahnede. Bunlardan biri geçmiş doğum günümü kutladılar. Çok güzel bir pasta kesildi. Ben de elimden geldiğince en güzel şarkılarımı söylemeye çalıştım. Tabii ki şimdi yeni bir albüm çıkacak. Bu benim 13. solo albümüm olacak. Yine çok güzel şarkılar var. Ve bu sefer o albümü sevenler çok bekledi. 3 yıldan beri bu albümün bitmesini bekliyor. Ben de bitirmeyi bir an önce bitirip onlara bu güzel eserleri, bu güzel şarkıları sunmak istiyorum. Herhalde sanıyorum ki Ekim'in ortalarında, November'de yakın bu albüm çıkacak. Herkese hayırlı uğurlu olsun. Qeyd edək ki, Rafetin konserti Lider TV'nin 18 yaşını qeyd elədiyi bir sentyabra təsadüf elədi. Mən əlbəttə ki, Lider kanalını Lider olaraq ürəkdən təbrik edirəm. Mən Lider TV'dən çox gözəl xatirələrim var. Lider TV'də xeyirli axşamlarda qonaq olmuşam və təbrik deyirəm. Azərbaycana, Bakıya və Lider TV-nin bu gözəl günü və gözəl gecəli. Bir günləri Rafetel Roman həm konsertdə, həm də Liderin 18 yaşı tamam olur. Mən Biqaz və Böyük Azərbaycanın ümumiyyətlə adından Lideri təbrik edirəm. Hər zaman Lider kanalı olaraq da qalın. Adınız üstündədir, sizi təbrik edirəm. Təbrik edirəm Lider kanalı. Həmişəki kimi Lider olarsınız. Rafetel Roman bəlli bir sevgi var Azərbaycanda ona qarşı. Hər kəs onu sevir ki, bu qədər konsert verməsinə baxmayaraq, hər kəs görürsünüz, gördüyünüz kimi doluydu adam. Hər kəs də onu sevir. Hətta sizin aparıcınız Türkan Eydarova belə onu çox sevir, hətta həyəcanlandı. O həqiqətən də həm gözəl... Mahnıları doğrudan da dillər əzbərdi bu adamı. Həm insan kimi də çox gözəl, səmimi insandı. Sənin arxasında bunları gördüm. Yəni, Zaur onlar artıq tanışdılar ki, 8 konsertin aparıcısı məhz Zaur Nəbioğlu idi. Mən ilk dəfədir ki, Rafetin konsertini aparırım. Konsertin təşkilatçısına Zərbə xanıma təşəkkürüm bildirirəm. Uğurlar arz edirəm ki, bir Türk sənətçisini düzü tez-tez gəlib gedirlər Azərbaycana, amma bir hanım olaraq da bu işin tam öyrəsindən gəlsin və sənətçimizi gətirdi Azərbaycana. Ona görə təbrik edirəm onu. Dinləyicilər gözləmək xoşlamırlar. Onların vecində deyil, orada nəsə bəhtər baş verir. Onlara vacib odur ki, rahat ifa eləsin. Bir daha liderçiləri təbrik edib, hər bir liderçiyə yeni-yeni uğurlar arzuluyuruq. Hoşça kalın, sevgiyle kalın. Çok teşekkür ederim efendim.